Salam, hər vaxtınız xeyir. Ümmləştirici tapşırıqların dərli ilə davam ediririk dərsimizi nömrə 6. 1-ci tapşırığı həll etmək üçün burada mütləq ortaq məxrəcə gətirmək lazımdır. 4x kvadratı - y kvadratının ortaq məxrəcə gətirirəmsə 8x kubu + y kubunu yazıram, + y-i vurmalıyam. 4x-in kvadratı - y kvadratını Bir məni də vurma ilə əvəz eləsəm 2x - y-nin x sürətə x kvadratı düşür məxrəcə bərabərdir. Surətdə vurmaları vurub atsam, onlar 8x-in kubu + y-nin kubu / 4x kvadratı y - y-nin kubu. Məxrəci vurqlarına ayırsam, onlar 2x - y və 2x + y hasilidir vurulsun 2x - y-ni yazıb burada da x kvadratını yazıram bərabərdir. y kvadratları burada islah gedir. Və yerdə qalanlardan çıxarda bilərəm mötərizə xaricə 4x-in kvadratını qalar burada 2x + y məxrəcdə də yenə 2x - y-nə 2x + y-nin hasili vurulsun 2x - y bölünsün x kvadrat. Bur toplaması ilə bunun toplaması gedir, çıxması ilə də çıxması. 4x kvadratında x kvadratında böləndə qalır x-in kvadratlar ixtisar gedir, qalır 4. Nəticə 4. Eyni qaydığı ilə ikincisidir. Deməli məxrəcə b kvadrat çıxılsın 49 kimi yazıb Bunu da deməli ortaq məxrəcə gətirirəm. Ortaq məxrəcə gətirmək o deməkdir ki, ikinci kəsrin deməli b-x-ın 7-yə vurmalıyam. b-x-ın 7-nin bar idi. b-x-ı 7-yə də vurdum. Bu oldu b-x-ın mötərizə kvadratı. Və bunu da açanda b kvadrat - 14b + 49 olur. Yerdə qalındı olduğu kimi qalır. Burada təkcə -14b ilə müsbət 28b-ni islahiləyəndə qalır müsbət 14b. Bu müsbət 14b də olanda olur b + 7-nin mötərizə kvadratı. Deməli burada b + 7-nin bu b + 7- -nin ixtisar gedir. 2-ci b^7-ə gedir. Yəni də bu b^7 ixtisar gedir. Qalır təkcə b/b-7 və bundan da b/b-7-nin çıxanda qalır 0. 3-üncüsü. 3-cü üçüncü misalda deməli burdan surəti a^1 yazdım. Məxrəcdən a-nı çıxardanda qalır a^2+a+1. Sonra bunu tərsine çevirib a-nı çıxardanda qalır a³ - 1, a³ - 1-i də vuruqlarına ayıranda a - 1, a² + a + 1 bölünsün 1 olur, yəni kəsri tərsinə çevirib vururam - a². İndi burada a-n a² + a, a, a buları ixtisar gedirəm. İxtisar gedəndən sonra qalır təkcə burada a + 1. İndi yazıram belə. a + 1 vurulsun var burada a - 1 bir, bir dənə də axırda var çıxılsın a-nın kvadratı bərabərdir bu olur a kvadratı - 1 - a kvadratı cavab eləyir mənfi 1 4-üncüsündə yenə ortaq məxrəcə gətirsəm x - y-ə ortaq məxrəc gətirirəmsə surətdə olur xy + x-nin kvadratı - xy vurulsun. Öbrünü x + y-y-ə ortaq məxrəcə gətirirəmsə xy yazıram. -x(x + y)-ə vururam. Olur -x² - xy. Bölməni də vurma ilə əvəz eləyirəm. Bunu vuruqlarına ayıranda olur x y - x və y + x. Məxrəcdə də x² y² ifadələrinin özləri bərabərdir. Burda x+y ilə y+x ixtisar gedir. y-x ilə də x-y ixtisar gedir. Qalır -1. Bu -1-i hələ ki buraya yazıram ki, yaddan çıxmasın. İndi burda sürətdə x kvadratları islaq qalır, gedir, qalır. x y-lə gedir, qalır x-in kvadratı. Burda da x y-lə gedir, qalır -x-in kvadratı arasında vurma var. Sürətdəkilər ixtisar gedib, məxrəcdə də qaldı. Mənfi -x kvadratı y-in kvadratı bərabərdir. Mənfi ilə mənfi də burada ixtisar gedir. X kvadratı ilə x kvadratı ixtisara gedir. Qalıtəcə 1 bölünsün. Bir dəqiqə burada da x kvadratının biri qalır. x-in kvadratı məxrəcdə də təkcə y-nin kvadratı. Mənfilər də getdi. Elə müsbət x kvadratı bölünsün y kvadratı olur ifadənin sadələşmiş şəkli. Növbəti tapşırıqda deyilir ki, isbat edin ki aşağıdakı ifadə eyniliklə çoxhədliyə bərabərdir. İsbət eləyək, birincisində nömrə 7. Məxrəcləri eyni olan kəsrlərdir, bunların içisini də eyni məxrəcdə yazacağam. a - 3b / 2-ni yazıram. Burda da yazıram a - 3b-nin mötərizə kvadratı / buradan da 2-ni ortaq vuruq çıxardıram. Qalır a - 3b Hər ikisində a - 3b vuruğu olduğuna görə, hər ikisindən a - 3b-ni ortaq vuruq çıxardıramsa, ikinci mötərizədə qalır a - 3b-nin biri və bir dəənə də üstə gəl 2. Burada da məxrəcdə də a - 3b + 2 olduğuna görə, bu məxrəçlə bu ikinci mötərizə bütövlükdə ixtisar gedir, qalır a - 3b. a - 3b də çoxhədlidir. Rasional ifadə deyil. İkincisində yenə məxrəcləri eynidir, eyni məxrəci yazıram. 3a + 2b - 5. Surətdə də vuruqlarına ayırsam, deməli onlar birdir. 3a - 2b və 3a + 2b-nin hasili - 5 vuruqlu 3a - 2b-ni də yazıram. Bərabərdir. Hər ikisində 3a - 2b vuruğu olduğuna görə, bunlardan ortaq vuruq çıxardıram 3a - 2b-ni ikinci mötərizədə qalır. Bunun ikinci mötərizəsi yəni 3a + 2b və çıxılsın ikincinin əmsalı, yəni 5. Məxrəcdə də 3a + 2b - 5 ifadəsidir. Bununla da bu bütövlükdə ixtisar gedir, qalır 3a - 2b. 3a - 2b isə həqiqətən də çoxhədlidir, yəni rasional ifadə deyil. 8-ci ifadədə isbat edin ki, deyir, istənilən n-dən asılı de ifadənin qiyməti n-dən asılı de isbat eləyək nömrə 8 Deməli əvvəlcə surətə diqqətlə baxıram n+1 n-2 n-2 n-1 dərəcəsi az olanı ortaq vuruq çıxardırıq Deməli burada aydındır ki 5-lərdən 5 beş üstü n-2 dərəcəsi az olandı Burada da n-2 2 üstə -1dirsə deməli 2 üstündə n - 2 az olanda. İndi burada baxıram nəyə? Burada mən 5-in üstünə elifa da yazmalıyam ki, həmən ifadə ilə bu n - 2-ni toplayanda n + 1 eləsin. Baxın 5-in kubunu yazıram. Həqiqətən də n - 2-nin üstünə 3 gələndə eləyir n + 1. Sonra 2-dən də heylə özünü çıxartdığıma görə artıq o 2 qalmadı. üstə gəl Burda 5n-2-nin özünü bütöy çıxartdığıma görə artıq 5 qalmadı. Amma n-lərə baxaq, 2-yə baxaq görüm 2-də nə qaldı. Deməli n-2-nin üstünə el ifadə gəlməliyəm ki, yəni məsəl üçün 1 2 üstü 1. Bununla bunu toplayanda n-nin 2-nin üstündə n-1 eləyir. Məxrəcdə də 10-dur. Onu 5 vuruqlu 2 kimi yazıramsa, yazıram. 5-in yazıram, üstündə n-2 vuruqlu 2-nin üstündə n-2. Bərabərdir. Bu vuruqlar eyni olduğuna görə sıla gedir. 5-in kub eləyir 125. 5 üstdə 2 cavab eləyir 127. İkincisində yenə eyni qaydı ilə də deməli surətdəki bu birincisi idi. İndi ikincisinə baxaq. Surətdəki 21-i yazıram. 7 üstdə n vurulsun 2 üstdə n kimi. Məxrəcdəkini də vuruqlarına ayıram. Yenə dərəcəsi az olan ortaq vuruq çıxardıram. Çıxardıram nəyi? 3 üstdə bu 3 üstüdür. 3 üstü deməli n minus 1-lə 7 üstü n-i ortaq vuruq çıxardıram. Və bunları ortaq vuruq çıxardanda qalır 7-nin üstündə. Təkcə 1 qalır burada çünki n-ni çıxartmışam. Bunları bir-birinə vuranda əsas yazılır, üstlər toplanılır, n üstə gəlir 1 üstə gəlir. Burdan da 3 üstü n minus 1-i çıxartmışamsa, deməli yerə yalnız 3 qaldı bizdə. Niyə görə? Çünki 3-ün üstündə 1 deməkdir. Bu 1-lə də 3 üstə -1-i toplayanda deyil 3 üstən eləyir. Bərabərdir. Burada hələ ki 7 üstənlər birbaşa islaq gedir. Sonra 3 üstü n-lə n-i 3 üstə -1-ə böləndə nə etmək lazımdır? 3-ü yazıram. n-dən bu n-1-i çıxıram. Çıxılsın, -n + 1 olur bu. Bir dənə də məxrəcdə 7-nin üstünə 3 gələndə eləyir o. Bərabərdir. Deməli, burada da n-lər islaq gedir. Ən də irslash edəndən sonra qalır təkcə 3 üstdə 1, yəni 3 bölünsün 10. 3-ü də 10-a böləndə eləyirik 0.3. Bu da oldu 8-in 2-ncisinin cavabı. 9-cu misalda deyir: "İfadənin qiymətini tapın." Demə, bunun üçün əvvəlcə ifadəni sadələşdirmək lazımdır. Nömrə 9. Deməli indi baxıram məxrəclərə. Məxrəclərdə Birincisi də a - b-nin kvadratı, a + b-nin kvadratı, burada ikisi də var. Deməli, elə ortaq məxrəcimiz bu üçüncü kəsrin məxrəci olardı. Yəni məxrəcdə yazıram: a - b-nin kvadratı, a + b-nin kvadratı. Deməli, bu o deməkdir ki, birinci kəsrin sürətini a + b-nin kvadratına vurmalıyam. İkinci kəsrin sürətini a - b-nin kvadratına vurmalıyam. Üçüncü kəsrin sürəti isə olduğu kimi qaldı. 4a b Bərabərdir. İndi burda vurmaları vurba çıxıram. A-nın kvadratı + 2AB + B-nin kvadratı + A-nın kvadratı - 2AB + B-nin kvadratı və + 4AB də axırda qaldı indi. Məxrəcdə də A - B-nin kvadratı və a + b-nin kvadratı ifadələri qaldı. İndi burada oxşar toplumları islahləyirəm. Deməli a kvadratı ilə a kvadratı oldu 2 də nə a kvadratı. b kvadratı ilə b kvadratı oldu 2 də nə b kvadratı. Bu -2ab ilə də müsbət 2ab-yə getdi, qaldı üstəcə 4ab. Yenə məxrəci yazıram. a - b-nin mötərizə kvadratı və a + b-nin mötərizə kvadratı bərabərdir. Surətdən 2-ni çıxarsam qalar a kvadratı + b kvadratı + 2ab. Bu da bizə verir a + b-nin mötərizə kvadratı. Məxrəcdə də a - b kvadratı yenə a + b-nin kvadratı. a + b kvadratları burada ixtisar gedir. Qalır təkcə 2 bölünsün a - b-nin mötərizə kvadratı. O da bərabərdir. 2-ni yazıram. İndi anın b-nin qiymətlərini yerinə yazıram. Deməli a-dan b-ni çıxmaq lazımdır. Mənfi olduğuna görə deməli bunları toplayıram eləyir. 4 tam, tam tamına 4 eləyirik ilə. 2 bölünsün 4-ün mötərizədəki kvadratı var. Bu da eləyir 2 bölünsün 16 ixtisar gedir, cavab qalır 8/1. Buldu 9-un birincisi. İndi 9-un ikincisinə baxaq. Deməli ikinci kəsrin klublarda surudu. Bu klublar düsturunun birinci məxrəci, üçüncü kəsrin məxrəcidir. İkinci kəs ikinci məxrəci birinci kəsrin məxrəcidir. Ona görə də elə bizə bunlar da ortaq məxrəc olar. x kubu + y kubu ifadəsi. Deməli burdan alıram ki, x - y-i x + y-ə vurmalıyam mı? Bu da bizə verir x kvadratı - y kvadratı. + xy məruz olduğu üçün məqalıb. Bu biri də 1-ci kəsrin məxrəcinə vursam, onlar x kvadratı - xy + y-nin kvadratı. Burada y kvadratlar da islaq gedir, xy-lər də islaq gedir. Qalır 2 dənə x kvadratı məxrəcdə də x-in kubu + y-nin kubu bərabərdir. İfadələrin qiymətini yerinə yazaq. 2 vurulsun x də 2 də 2-nin kvadratı elə 4. Məxrəcdə də 2-nin kubu elə 8 + 1 = 9 da 8-i Bu oldu 9-cu tapşırıqımız. Deməli, e, sadə e, uzun görünməyəni baxmayaraq tezəmələ gəldi. 10-cu tapşırıqda deməli x-i tapın deyir, tənasıbin əsas xassəsinə əsasən. 10. X-i tapmaq üçün deməli mən bu ortadakı hədləri bir-birinə vurub kənardakını bölməliyəm. Deməli yazıram x bərabərdir ortadakı bu 1-incini yazıram və 1-incini də ortaq məxrəcə gətirib yazıram b vurulsun a üstəgəl b-nin kvadratı bizə verir ortaq məxrəc. Deməli bunu vuracağam a-ya. Olası a kvadratı üstəgəl 2ab üstəgəl b kvadratı - a-nı da b-yə vuracağam. Olası a bir dənə də b. Bu birinci. İndi bunu buna vurmalıyam. Buna vurmaq üçün mən məxrəcdə hələ ki 1 yazıram. Surətdən də a-nı çıxardanda qalır b kvadratı - a kvadratı və bunu da vuruqların vuruqlarına ayırsam b - a b + a indi aldığım cavabı da bu kəsrə bölməliyəm. O kəsrə bölmək onun tərsinə vurmaq deməkdir. a + b qalıq surətə, məxrəcə də vuruqlarını ayırsam a - b a kvadratı + ab + b-nin kvadratı İndi demə bu ifadənin qiymətini hesablasam x-in qiymətini tapmış olarım. Deməli burada a+b-nin kvadratı var, burada a+b var, burada a+b var. Bunlar silah getdi. Sonra bu 2ab-dən ab-ni çıxanda ab qalır. Bu da bununla eyni olur. Deməli bu birinci kəsrin surəti ilə axırıncı kəsrin ikinci mötərizəsi ixtisar getdi. Sonra burada qaldı b-x-a, burada qaldı a-x-b. Onlar da bir-birinə ictisar gedir, amma yerində qalır -1. İndi yerdə qalanlara baxaq görək nə qaldı. Deməli, qaldı bizdə sürətdə qaldı təkcə a. Məxrəcdə qaldı. Deməli, bunu buna vuranda eləyirik. -1 b-yə vuranda da -b. O mənfiini də kəsrin qabağına versək, -a bölünsün b. Deməli, x-in qiyməti -a bölünsün b-yə bərabərdir. Budu oldu 13 tapşırığı. Hələlik bu qədər, sağ olun.